bir əsir yaşa, bir əsir öyrən. Bəli, bu sözün hikmətini dərk edən insanı həyatda ancaq müvəffəqiyyət gözləyir. Bəlkə də çətindir inanmaq. Amma bu həqiqətdir. Həqiqətdir ki, hər bir alim, filosof, yazıcı və şair məşhur bir insan özü də nə vaxtsa şagird olub. Bəzən belə deyirlər ki, həyat ən böyük müəllim, bizim səhvlərimiz isə üzərində öyrənərək keçirdiyimiz məktəbdir. Amma nə olursa olsun, sənə doğru yol göstərən bir ad var bu həyatda. Müəllim. Mən Hacıəliyeva Vüsalə Tahir qızı, 1 fevral 1992-ci il Saatlı rayonda doğulmuşam. Saatlı rayonda yaşamışıq, amma sonra atamın təhsilinlə bağlı Bakıya köçmüşük. 2009-cu ildə məktəbi bitirəndən sonra kollecə, Bakı Biznes və Kooperasiya Kollecinə daxil olmuşam. 2012-ci ildə Kooperasiya Kollecini bitirdikdən sonra Azərbaycan Dövlət Pedagoji Universitetinə dövlət hesabına sifarişlə gedir belə, ödənişsiz daxil olmuşam. Oranı bitirmişəm 2016-da. 2016-cı ildə bitirəndən sonra ailə həyatı qurmuşam. Mən bugünkü gündə qızımla həm əmi kimi fəxr edirəm, həm də bir müəllimə kimi fəxr edirəm. Müəllimə bugünkü gündə uca bir zirvədir. Savadlı olmağına da savadlıdır, yəni öz savadı ilə də ali məktəbə daxil olub. Daxil olduqdan sonra təyinatı üzrə verdilər Qazax rayonuna. Qazax rayonunda da, indi bugünkü gündə də həyat yoldaşı hərbçidir. Həm də yoldaşının da, həmin vaxtları da yoldaşı Qazax rayonunda hərbçi idi. Yoldaşım Qazaxda hərbi həkim işlədiyinə görə Qazax rayonuna köçmüşük. Qazaxda bir il yaşayandan sonra yoldaşımı Bakıya köçürdüblər. Hərbi qospitalda işləyir hal-hazırda. Bura gələndən sonra isə müəllimlərin işə qəbul imtihanına daxil olmuşam və yüksək nəticə göstərərək Şirvan şəhər 11 nömrəli tam orta məktəbə müəllim kimi, ibtidai sinif müəllimi kimi yollanmışam. Sonra elə oldu ki, Vüsalə xanım elə orada da adı sana həmişə bizə xoş münasibət bəslədi. Qonşuları da elə azdan çoxdan gedirdim də, gəlirdim də, eşidirdim də, bilirdim də. Yəni savadına da tərbiyyəsinə də həmişə biz ondan fəxr eləmişik, rayonda da fəxr eləmişik. Hər gün Bakıdan Şirvana gedib gəlirdim. Bəli, sonra son bir ay artıq hər gün gedib gələ bilmədiyim üçün, çünki balaca körpəm var idi. Ona görə artıq orada ev tutmağa qərarı gəldim və harca 3 ay ev tutduq. Qaynanam sağ olsun gəldi, bizlə qaldı. Qızım və mən, yoldaşım həmin vaxt Bakıda işləyirdi. Artıq mart ayında qərara gəldim ki, yox, mən artıq gedib gələ bilərəm, havalar istiləşir və ondan sonra artıq qərar verdim ki, gələk Bakıya, mən hər gün Şirvana gedib gəlim. Hər gün birinci növbəydim. 5-də dururdum və Ləkbatan, oradan da Şirvana gedib gəlirdim. Belə-belə hər gün gedib gəldim və yer dəyişmədə iştirak elədim ilin sonunda. İlin sonunda yer dəyişmədə iştirak edərək, Bakı şəhər Sabunçu rayonu 113 nömrəli tam orta məktəbə ibtidai sinif müəllimi kimi yerimi dəyişə bildim. Hacıəliyeva Vüsalə 2018-ci ildə məktəbimizdə ibtidai sinif müəllimi kimi fəaliyyətə başlamışdır. Gəldiyi ilk gündən özünü bacarıqlı, işgüzar müəllim kimi göstərmişdir. Səmimidir, mehribandır, daim uşaqların əhatəsindədir. Vüsalə müəllim artıq 3 ildir bizim məktəbdə işləyir. O birinci gələn gündən təsadüfən otaqlarımız bizdə yanaşı, yaxın düşdü.
Çox mehriban, güləriz, çalışqan, gənc bir müəllim idi. Birinci dəfə işlədiyinə görə hər hansı bir həyəcan olsa, ya nədənsə çətinlik çəksə, bizə müraciət edirdi. Ümumiyyətlə, müəllimlərimiz çox mehribandır, kollektivdir. Yeni gələn gənc kadrlara çalışırıq, bacardığımız qədər kömək edək. Elə də Vüsalə müəllimə. Məktəbimiz yeni təmir olunmuşdur və hər bir şəraiti var. Ağıllı lövhədən daha çox istifadə edirik. Ağıllı lövhə əyani şəkildə uşaqlara, məsələn, dərs mövzu keçdikcə ağıllı lövhədə açırıq onu və əyani şəkildə uşaqlar görür, daha tez mənimsəyir. Hər bir şagirdə fərdi yanaşıram, hər bir şagird, məsələn, biri yaxşı oxuya bilir, biri biraz zəif olur. Yəni, hər birinə eyni yanaşıram ki, onlar irəliyə gedə bilsinlər. Mahir ustaya bir cümlə buraxdı, səs-söz birləşmələrini cümlədə işlədi. Mahir usta. Ey vətən, ana vətən, heyranam sənə vətən, düfduru göllərim var, yamyaşıl çöllərim var. Xoş təsir bağışlayırdı, məsləhət almağı çox sevərdi. Özü nə isə bir yeniliklər çox sevirdi. Yeniliklə qeyri-adi bir dərs forması keçməyi çox sevərdi. Yenə də məsləhət alardı, gələrdi ki, müəllimə buyurun. Müraciət də çox xoşuma gəlir. Həmişə canım müəlliməm, əziz müəlliməm belə deyə müraciət edir. Hətta uşaqlarla da o cür mehriban danışır. Vüsalə müəllimə ilə tanışdığımız Vüsalə müəllimənin bizlərlə əlaqəsindən başladı. İbtidai sinflərdə bildiyiniz kimi fiziki tərbiyyə dərsləri də var və həmin dərsləri ibtidai sinif müəllimləri keçirlər. Zaman-zaman ibtidai sinif müəllimləri bizimlə müəyyən əlaqə yaradaraq dərslər daha rəngarəng formatda keçməyi keçirlər daha doğrusu və Vüsalə müəllimlə bizim tanışdığımız məhz bu əlaqələrdən başladı. Onu daim uşaqlar arasında görmək olur. Təkcə öz sinifi ilə deyil, qonşu siniflərlə də, paralel siniflərlə də görürsən ki, şagirdlər onun ətrafında olur. Öz şagirdləri ilə ictimai işlər təşkil edir, ictimai işlərdə fəal, məktəbin ictimai işlərində fəal iştirak edir. Dərsləri, məsələn, fiziki tərbiyyə dərsində idman zalında və yaxud həyətdə keçirik. Musiqi dərsini, texnologiya, təsvirinci sənət dərslərində də hər zaman çalışırıq ki, yenilikləri öyrənək, izləyək. Vüsalə müəllimənin qeyri-adiliyi ancaq nəsə yenilik eləsin, heç kəsdə olmayan bir şey. Ya dərsin keçmə formasını mı, ya hər bir şeydə axtarır yenilik və onu da tapır. Bütün fənlərdə, tək Azərbaycanda riyaziyyat yox, orada oyun üsulundan keçir. İdman dərsini, musiqi dərsini, rəsmi, baxırsan, sahardasa, axtarışdadır. Vüsalə müəllimənin yaradıcılığı və burada onun qeyri-adi belə deyək, yanaşma tərzi var ki, hansı ki uşaqların istəyirdi ki, daim gəlib soruşurdu ki, necə yanaşa bilərəm ki, məsələn, dərsimiz maraqlı keçsin. Uşaqlarda, misal üçün, mənəvi iradi xüsusiyyətlərinin formalaşması, o cümlədən uşaq yaşlarında onlarda liderlik qabiliyyətinin aşılanmasına da ciddi önəm verirdi. Vüsalə müəllimə məktəb kollektivinin də hörmətini qazanmışdır. Müəllimlər arasında böyük nüfuza malikdir. Yəni, öz mehribanlığı ilə, işgüzarlığı ilə seçilir. Məktəbimizə kiçik akademiya fəaliyyət göstərir. Kiçik akademiyanın tədbirlərində, onlar tez-tez tədbirlər təşkil edir və Vüsalə müəllimə də həmin tədbirlərdə özü və şagirdləri ilə birlikdə iştirak edir. Əsas binada da var, ibtidailərin əlavə korpusu var, orada da var. Gətirir ora, şəhidlərimiz var, onların orada abidələr açılıb, orada aparır uşaqları. Belə tətildə də harasa təşkil edir, onu aparır kənara. Tətillərdə evi uşaqlar üçün əyləncəli tədbir keçirir. Ümumiyyətlə, tədbir keçirməyi də çox sevir və onu maraqlı qurur. Bəli, texnologiya dərsindən çox varsan ki, həyat yanı sahəmizdə nə isə bir iş ağa çəkir, gül əkir. Birinci sinifdən bu yana qədər, yəni bu günümüzə qədər, üçüncü siniflər artıq ekskursiyaya aparmışam onları. Hər il bir dəfə, iki dəfə ekskursiyaya gedirik. Məsələn, hal-hazırda indi inşallah istədiyimiz odur ki, böyüyürlər artıq və dördüncü sinifdə söz vermişəm ki, dərslərini yaxşı oxusalar, şəhidlər xiyabanına aparacaqam onları.
Mən Şirvanda işləyərkən orada heç bir şagirdim, 22 şagirdim vardı, heç birisi Bakını görməmişdim. Həmin şagirdlərimi iki dəfə Bakıya gətirmişəm, Şəhidlər Xiyabanı, Qız Qalası, Dağ Üstü Park hamısını gəzdirmişəm, Bulvarda gəzdirmişəm. Təcrübəli müəllimlərə təhkim olunub. Vüsalə müəllimə də ilk dəfə gələndə onu İbtidai Sinif müəllimlərindən Metod Birləşmə sədri olan Qasımova Nərminə müəlliməyə təhkim eləmişdik. Tez-tez fəaliyyəti barədə onlar müzakirələr aparırdılar və hazırda demək olar ki, Vüsalə müəllimə tam hazırdır. Bir müəllim kimi tam hazırdır. Birinci gündən çox xoş təsir bağışladı valideynlərə, uşaqlara qarşı bütün innovativ üsullardan istifadə etdi. Hətta pandemiya devrinə düşəndə bizə bütün müəllimlərə xoş gələn nə oldu? O şəxsən evlərə gedirdi, bir-bir hazırlayırdı testləri, gedib şəxsən fərdi görüşürdü şagirdlərindən. Nə qədər əziyyət olsa o çətin bir zamanda bütün bunların ötəsindən çox gözəl gəldi. Düşünürəm ki, bu eyni zamanda müəllimin də öz yaradıcılığına yanaşı təşəbbüsü və müəllimin də liderliyi var ki, ortada uşaqları da öz istiqamətində yönəldir. Ümumiyyətlə, dərsdən əlavə də mənim Vüsalə müəllimlə əlaqəmiz çoxdur. Baxıram ki, çox uşaq şagirdlərlə hər vaxt ünsiyyətdədir. Baxmayaraq, onun üçün nə tətil, nə məsələn dərsdən sonra, hətta zəif oxuyan uşaqlarla dərsdən sonra fərdi məşğul olur, onları çalışır ki, irəli gətsin. Uşaqların da çox mehriban, bir ana kimi. Hətta mən ona dedim ki, bəlkə bu qədər əzizləməyəsən bir dərsdə uşaqlara müraciətində, buyur canım, buyur əzizim, bu cür müraciət edir uşaqlara qarşı. Mən 3G sinifində oxuyuram. Müəlliməmizin adı isə Vüsalədir. Müəllimimiz bizi çoxlu yerlərə aparır və bizim bilimimiz daha da artır. Biz hər yeri tanıyırıq. Şagirdlərimin hər biri çox istedadlıdır. İkinci sinifdə oxuyarkən Kəpənək jurnalının keçirdiyi inşa müsabiqəsində iki şagirdim, biri İsa, bir də Cəfərli Nuray, hər ikisi birinci və ikinci yerlərə layiq görülmüşdür. Vüsalə müəllimin digər müəllimlərlə olan münasibətlərlə yanaşır. Məhz fiziki tərbiyə müəllimlərlə də əməkdaşlıqları var. Digər fiziki tərbiyə, bizim məktəbdə bir çox fiziki tərbiyə müəllimi var ki, hamısından Vüsalə müəllimin geniş əməkdaşlığı var, xoş ünsiyyət yaradırlar həmişə bir-birləri ilə. Əlaqəli şəkildə fiziki tərbiyə dərslərini öz qatqılarını qatmaq şərtilə daha da maraqlı formatda keçirirlər. Vüsalə öz işini çox sevir. Dərs saatından sonra belə şagirdləri ilə əlavə məşğul olaraq onların bilik və təcrübəsini artırmağa çalışır. İbtidai siniflə işləmək müəllimdən təkcə savad yox, həm də səbir tələb edir. Çox gözəl qonşudular, neçə ildir burada yaşayırıq. Yəni, yaxşılıqların eşitmişəm, pisliklərin yox. Özü də savadlı xanımdır, işinə qiymət verən bir xanımdır. Onun sevilən, seçilən bir qadın olduğunu görmüşəm. Vüsalə xanım iş həyatında da çox gözəl, yəni işini bacaran, işini sevən bir qadındır. Mənim yəni, həmişə yaddaşımda, laf uşaqlıqdan da həmişə oxumaq, universitet oxuyum. Məsələn, biz oyunlar oynayanda o həmişə dərs oxumaq istəyirdi, hazırlıqlara gedirdi. Yəni, sonra müəllimə kimi də deyim ki, çox çalışqan müəllimədir. Hələ biz həmişə, bizim söhbətlərimizdə də onun həmişə çalışqanlığı, pandemiya dövründə yəni heç kimin eləyəmədiyi işləri görürdü. Vüsalə Hacalıyeva rəfiqələri ilə çox tez-tez görüşə bilməsə də, asudə vaxt imkanını da dəyərləndirməyi sevir. Paytaxtın gecə mənzərəsini izləmək Vüsalə üçün bir həzdir. O, şəhərimizin füsünkar gözəlliyinin vurğunudur.
onlarla birlikdə şəhərin müxtəlif yerlərini gəzirik. Bakımızın gecəsini biz də onunla birlikdə izləyirik. Ki körpə uşaq olmasına baxmayaraq, o ödənişsiz bütün bölgələrdən şagirdləri topluyurdu, onlara dərs deyirdi. Yəni, mən onu yəni, deyim ki, yeniyetməlikdən sonraki dövrlərindən belə danışdım ki, universitetə qəbul olandan sonra həmişə oxumaq, işləyəndən sonra da həmişə uşaqlara nələr eləyim. Yəni, bizim onsuz söhbətlərimizin özüm də iftahisiz müəlliməyəm. Hal-hazırda çalışmasam da, işləməsəm də bizim söhbətlərimiz həmişə olur, mən neyliyim, necə fərqlilik yaradım uşaqlara, uşaqlar üçün nələr eləyə bilərik, həmişə bizim söhbətlərimiz elə olur. Yolu uzaq olsa da, həmi bir hərbçi ailəsi kimi, həmi himayətindəki az yaşlı uşağı, həmi onun keçdiyi işə getməyi, gəlməyi evində, ailəsində uşaqlarla biraz düz çətindir. Qadın xeylardır, həmi dərs deməyi, həmi hərbçi ailəsi. Bir balaca çətinliyi var, ancaq yenə öz peşəsindən fəxr eləyir, öz peşəsində sevir. Əslində, yolun düzü uzaqdır. Yəni, elə çox hissəsi yolda gedir. Məsələn, gedəndə də bir saat, gələndə də bir saat. Biraz da ikinci növbə olduğuma görə get çıxıram işdən. Amma onunla belə bacardığım qədər övladlarıma vaxt ayırmağa çalışıram. Qızım baxçaya gedir, şeirlər olur. Onların yəni, bacardığım qədər öyrətməyə çalışıram ki, geri qalmasın. Bir yerdə də işləyir, müəllimədir. Bir gün mən onun dalınca getmişdim. Dedim, Müsalə xanım, çox uzaqdır da. Bura gəlmək, valla mən o boyda yolu gəldim, çox uzaqdır. Dedim, əmin mahirəmi, işimi sevirəm ki, gəlirəm də. Yəni, o xanım işini sevən xanımdır. Çox gözəl, belə mehriban bir ailədirlər. Mən 11-ci sinifdə olan vaxtda, oxuyan vaxtda Vüsaliyə xanım mənə ingilis dilindən dərs keçib, yəni müəllim kimi məni hazırlaşdırıb. Hal-hazırda da universitet tələbəsiyəm və Vüsaliyə xanımla bir yerdə qalıram. Belə deyim ki, bəzən olur ki, saat 12 olur, 1 olur. Yəni Vüsaliyə xanımı oyaq görürəm, soruşuram. Deyir, mən şagirdlərim üçün test hazırlayıram. Yəni mən bu işimdən heç vaxt yorulmuram. Mənim uşağım bir balaca bir çətinliyi var idi dərsində. Mən atasına dedim ki, belə-belə, Salih xanım onu haradasa elə başa düşürüm, bir ay belə örgətdi onu. Yəni, uşaq da razı qaldı. İndi uşaq var ki, deyir, yox, mən müəllimənin yanına getmirəm belə olan. Amma örgətdi, yaxşı da oldu, mən elə bilirəm. Həmimiz üçün hər şey eləməyə çalışıb. Müəllimə kimi də bilirəm ki, şagirdlər üçün həmişə çalışıb. Yanımızda olanda da, uşaqlarına, hətta pandemiya dövründə də, tətillərdə belə Zoom proqramı vasitəsilə heç onun keçməyə də bilərdi. Amma həmişə o uşaqlarına, şagirdlərinə nələrsə öyrətmək istəyir. Videolar çəkirdi evdə hətta, yadımdadır ki, onu YouTube-da videoları da yerləşdirirdi, öz şagirdləri üçün, başqa şagirdlər üçün də. Görürəm ki, məsəl üçün uşaqlarına da necə, ailəsinə də necə, evə də necə baxır, çatdırır da hər gündə işində. Yəni, mən onu görməmişəm ki, hə, o bir gün qala, bir gün getmirəm, sabah getmirəm, yəni heylə bir şey eşitməmişəm. Belə deyim ki, yəni səmimi olaraq deyirəm. Müsahələn, mən artıq neçə illərdir, bizim uşaqlığımız hamısı bir yerdə keçib də, bir evdə biz böyümüşük, belə deyim. Yəni, müsahələ həmişə indi də ailəlidir, iki övladı var. Onun ev işləridir, yemək pişirməkdir. Elə işlərdən arası yoxdur, biz onu hamımız tanıyırıq. Hətta biz o bir iş görəndə deyirik, ahəzən iş gördün.
Amma mövzu məktəb olanda, şagird olanda, dərs olanda elə fikirlər ortaya çıxır ki, elə şeylərlik qonaq gedirik tutalım ki, deyir, yox, saat məsəl üçün, axşam saat 7-dir də, yox, mənim dərsim var, mütləq mən bu dərsi keçməliyəm. Girir bir otağa, o otağın qapısını bağlayır, orada dərsini keçir. Özünün savadı olduğu kimi, bugün də görürəm ki, nəvələrim də savadı get-gedə artır. Bugün də yenə də deyirəm, mən qızımla fəxr edirəm, həm əmi kimi, həm qonşu kimi. Bizim ailəmizdən, ana tərəfdə, ata tərəfdə hərbiçi çoxdur, xalam oğlanları və s. Birinci Qarabağ müharibəsində də şəhidimiz olubdur. Hətta 44 günlük müharibədə də yoldaşımın qohumlarından şəhid olanları var, hətta veteranları var, xalam oğlun özü və s. Yəni, bu da istər-istəməz vətənə qarşı sevgimiz, rəğbətimiz çoxalır və bunu bacardığım qədər, çalışdığım qədər özümdən şagirdlərimə də yansıtmağa çalışıram və şagirdlərim də demək olar ki, hamısı artıq yəni, vətənin nə olduğunu, ikinci ana olduğunu bilirlər, yəni əziz olduğunu bilirlər. Daha bir qəhrəmanımızla ayrılırıq. Növbəti qəhrəmanlarımızla görüşmək üçün bu dəfə Bakını seçdik, ölkəmizin paytaxtını. Verilişimizin əvvəlində dediyimiz kimi, müəllim elə müəllimdir. Bizim həyatımıza işıq saçan şəxs. Şagirdlər mənim həyatımın bir parçasıdır. Bütün zamanımı onlara ayırmağa hazıram.